Salam, mən Feyruz Abbaslı, 11 yaşım var. Samal ana, siz niyə oğlunuzun adını Polad qoymuşsunuz? Onun gələcəkdə güclü olacağını hiss etdiniz? Hə, balam, çox sağ ol. Bu sualı bizə verdiyinizə görə. Polad Həşimovun adını birinci babası qoyub. Ata babası qoyub Polad Həşimovun adını. Özü də babası onun üzünə baxa-baxa adını qoydu və ona dedi ki, inşallah mənim balam böyüyəndə Polad kimi möhkəm olacaq. Bəli, elə də necə demişdi babası, elə də oldu. Adını da babası qoydu. Mən Həsənzadə Melisə, 8 yaşım var. Polad Təşimov uşaqlığında sözə baxan idi, yoxsa dəcəl? Mən balam, Polad Təşimov uşaqlığında çox dəcəl uşaq idi. Dəcəl olmayına baxmayaraq, həm də sözə baxan uşaq idi. O az qala divarlara dırmanırdı. İndi mən uşaqları görürüm, burada dəcəllik eləyir. Mən görürəm ki, bu uşaqlar heç nə dəcəllik eləyir ki, Polad Həşimov çox dəcəl uşaq idi. Həm də bir kəlmə çağıranda Polad gəl yanıma sırazı gəlir. Hə ana, nədir sözün? Onun dəcəlliyini ona deyəndə deyir, daha düzəldəcəm özümü. Mən Şəhid Mayor Ramit Hacıyevin oğluyam. Adım Əlidir, 10 yaşım var. Mən sizdən soruşmaq istəyirəm ki, Polad Həşimov uşaq vaxtında gələcəkdə qəhrəman olacağını bildirən hansı hərəkəti davranış olub? Polad Həşimovun gələcəkdə qəhrəman olduğunu bildirirdi. Polad Həşimov idmanı futbol oynayırdı çox. Cidoya gedirdi, qaçırdı öz hərəkətlərlə. Mən elə belə baxanda uşağı düz danlayırdım ki, sən çox dəcəllik eləyirsən, incidirsən. Biz ancaq öz-özümə də sonra deyirdim ki, bu uşağın gələcəyində nə isə var. Nəsə bir qəhrəmanlığı var da bu uşağın ki, bu da bu boyda. Avtomat mağazına girərdi, iqruşka almaya girəndə o ancaq heç məktəbə getmirdi, ancaq ağlayırdı, avtomat iqruşkalar alırdı. Mən Kəlbir Evelcan, 10 yaşım var. Hansı idman növü ilə məşğul olurdu? Mükafatları var idi mi? Bəli, Polad Həşimov cidoya gedirdi. Oradan onun mükafatları var. Polad Həşimovun fəxri fərmanları var. Sumqayıtda riyaziyyat üzrə olimpiyadada ikinci yer tutmuşdu. Polad Həşimov şahmatı yaxşı oynayırdı. Polad Həşimovun belə göstəriciləri çox idi. Hamısında da birinci, ikinci yerləri tuturdu. Əmalım, çox sağ olun verdiyiniz suala görə. Salam, mən Şəhid Baxşəliyev Natiqin oğlu, Baxşəliyev Yunus. Sizə belə bir sual verəcəm. Polad Həşimov sizinlə məsləhət edirdi. Bəli, Polad Həşimov mənlə məsləhət eləyirdi. O mən vəbşi uşaqlarımı ayırmışdım həmişə ki, hansı uşağım oxuyub nə olmalıdır. Məsələn, böyük qızımı deyirdim ki, sən müəllim olasın, oxuyub. O həqiqətən də oxudu, müəllim oldu. İkinci qızıma həkim demişdim. Həkim o istəmədi. Poladı istəmişdim ki, hüquqşünas olsun. Uşaqlarım üçün özüm seçmişəm də hər ixtisası. Hüquqşünas olsun, o həm orada hazırlaşırdı. Axırıncı ili 11-ci sinifi oxuyanda bir gün məktəbdən gəldi ki, aprel ayı idi. Ana, mən sən deyən sənətə getməyəcəm. Dedim, niyə? Dedi, mənə məktəbdə tarix müəllimim dedi ki, sən, indi mən kişi o adama deyərəm ki, ordunun quruculuğu 92-ci il. Ordu yeni qurulurdu Azərbaycanda. Mən indi kişi o adama deyərəm ki, hərbiyə getsin, hərbi məktəbə getsin. Mənim tarix müəllimim deyib, mən müəllimimin sözünü heç vaxtı geri götürməyəcəm. O, onun da getdi, oxudu, hərbiçi oldu. Mən bunu, çox sağ olun. Amma onu da deyim ki, qızının məktəbə girməyin, o mənim arzumdan seçmişdi, qızın, bəli. Mənim adım Ayandı. Polad Həşimov dərsləri necə oxuyurdu? Polad Həşimov dərslərini yaxşı oxuyurdu. Polad Həşimovun neçə dənə fəxri fərmanları var. Onun şəxsiyyət vəsiqəsində, məsələn, mən onun üçün görməmişəm. Ən aşağı qiymətəm işə 4 olub, 5-nə yaxşı oxuyub. Dəcəlliyinə baxmayaraq dərslərini işə yaxşı oxuyub. Salam, mən Şəhid Kapitan Pərviz Məmmədovun oğlu Tuncay Məmmədovam. Mənim sizə bir sualım olacaqdı. Polad Həşimovun uşaqlıq hobiləri nə idi? Uşaqlıq hobiləri, maraqları balıq saxlamaq, o balıq məktəbə getməyinə baxmayaraq onun nədir o balıq, akvariumu var idi, balıq saxlayırdı.
nərd oynayırdı, şahmat oynayırdı. Polat Həşimov belə şeylər, hobbiləri çox idi. Futbolu çox oynayırdı. O həyətdə düşüb, elə hərbiçi idi. Həyətə gəlib görəndə ki, balıcı uşaqlar futbol oynayır, deyirdi, yəni mən də sizinlə futbol oynayacaq. Onun uşaqlıqdan hobbiləri belə şeylərə çox idi. Salam, mən Şəhid Şevraf Halin oğlu Şevsin. Sərmayə nənə, oğlunuzun bircə gün yenidən görmək imkanınız olsaydı, oğlunuza nə deyərdiniz? Polada əgər görmək şansım olsaydı, mən Polada deyərdim ki, gəl yerimizi dəyişək. Ayrı heç. Allah sizə ömür versin, Səmayə nənə. Allah sizə ömür versin ki, siz bu cür övlad dünyaya gətirib tərbiyə etmişsiniz. Salam, mən Şəhid Kapitan Tura Zeynalovun oğlu Zeynallı Rıza. Mən belə, sizə belə bir sualım olacaq ki, Polat Həşimov uşaqlıqda dalaşqan olub. Dalaşqan olub, əlbəttə dalaşqan olub. Uşaqlara, mən onu döymüşəm də, o uşaqlara daş atırdı, götürüb həyətdə oynayanda. Mən ondan ötəri onu cəzalandırırdım ki, sən uşaqlara atma da daş. Dəcəllik olub, çox dəcəlliklər olub Polat Həşimovun. Mən Şəhid Baş Leytenant Elçin Əzizovun oğlu Yusif Əzizli, 12 yaşım var. Mənim sizə sualım odur ki, Polat Həşimovun əsgərləri sizi ziyarət edirmi, sizi ziyarətə gəlirmi? Mən balam, Polat Həşimovun əsgərləri, bəli, bizə çox gəlirlər ziyarətə. Hamısı ziyarətə gəlirlər, indi də telefonla zəng eləyirlər, danışırlar. Ziyarətə də çox gəlirlər Polat Həşimovun əsgərləri və gələndə mənim üçün ən çox maraqlı olur, onları danışdırıram. Polat Həşimov sizi incidib mi? Sizin necə komandoruz olub? Mən onlara çox sual verirəm, onlar məni cavablandırırlar. Çox sağ ol, mən bunu verdiyim sualı. Salam, mən İsmailzadə Ayxan Orxan oğlu. Mən sizə sualım olacaqdı ki, sizin oğlunuz harada şəhid olub? Polat Həşimov Azərbaycan torpaqları uğrunda düşmən onlara ateş açıb Tovuz istiqamətində döyüşlər gedəndə Polat Həşimov orada şəhid olub, qəhrəmancasın. Xanım, mən Sirz Abbası 10 yaşım var. Mən sizə bir sualım olacaq. Polat Həşimovun ən sevdiyi şirniyyat ya da yemək nə idi? Polat Həşimovun ən çox sevdiyi şirniyyat şeylərini demək olar ki, hamısını sevirdi. Ancaq ən çox sevdiyi şirniyyatdan mən bir şirib birini bura gətirmişəm ki, mənim bu nəvələrim yesinlər. Qəbələ rayonunun Üçqulaq paxlavası var. Qozdan, fındıqdan bişmə. Ən çox sevdiyi o idi. Ümumiyyətlə, şirin şeyləri çox sevirdi, onu laf çox sevirdi. Şirin şeyləri. Salam, mən Zöhrab İsmailzadəm. 10 yaşım var. Sizə bir sualım olacaq. Polat Həşimovun ən böyük xəyalı nə olub? Polat Həşimovun ən böyük xəyalı Azərbaycan torpaqları uğrunda qəhrəmanlıq qazanmaq, torpaqların azad görmək, xalqın azad, firavan, xoşbəxt görmək. Polat Həşimovun ən böyük arzuları oldu. Bəli. Bəli, Polat Həşimovun şəkli üzərində olan köynəyi də Əli Qurbanov hal-hazırda geyinib. Bizim bütün bu tədbirin hər zərrəsinin əziyyətini çəkən Cəlal Qurbanovun oğludur. O da elə atası kimi həm vətənpərvər, həm də necə deyərlər, mərd oğlandı. Biz inanırıq ki, elə o da atası kimi, Cəlal kimi, hər zaman vətənpərvər övlad kimi böyüyəcək. Və son olaraq istəyirəm, nənə, mən də sizə bir sualımı verim. Nə cür ana olmaq lazımdır ki, Polat Həşimov kimi igid oğlu dünyaya gətirəsin? Nə cür ana olmaq lazımdır? Nə cür tərbiyə vermək lazımdır bu bir övlada ki, övlad bu dərəcədə vətənpərvər böyüsün? Vətəni uğrunda belə igidcəsinə şəhid olsun? Bu sual biraz mənim üçün nətər biraz ağır olsa da mən onu deyəcəm. Vətənpərvər böyümək üçün gərək valideynlərdə vətənpərvərlik olsun birinci. İkinci, mən gözümü açandan atamgil iki qardaş olub. O qardaşın özündən balaca qardaşı müharibəyə gedib, iki dənə də evladın atamın üstündə qoyub gedib gəlməyib. Ya öldü kağızı, ya qaldı kağızı, heç nə olmayıb. Gözüm açandan onu görmüşəm. 6 qardaş da anamın 6 qardaşı olub. 6 qardaşı müharibəyə gedib gəlməyib. Hamısı müharibədə həlak olublar. Heç birinin nə şəhidliyi, nə heç nə gəlməyib. Anam atam oturub həmişə söhbət eləyəndə ancaq müharibədən, qəhrəmanlıqdan, şəhidlikdən danışardılar. Mən diqqətlə onlara qulaq asardım. Onlardan bunu mənə
elə bilirəm ki vətənpərvərlik hissi keçdi və mən də paslayan evlatlarıma heç kəsin qarşısında boyun əyməmək, özləri öz ayaqları üstündə durmaq və vətənpərvər yetişmək, məktəbdə müəllimlərin yaxşı dinləmək, birinci növbədə məktəbdə müəllimlərin dinləmək, valideynin dinləmək vətənpərvərlik deməkdir. Və elə böyüməlidir ki, uşaq elə yetişməlidir ki, heç vaxtı atasının, anasının əziyyətini yerə vurmamalıdır. Həmişə ata-ananın əziyyətini uca tutmalıdır və qəhrəman, onda qəhrəman yetişər uşaq, mənim balalarım. Niyə məhz idman olaraq judonu seçib? Çünki mən də judo ilə məşğul oluram, ona görə, yəni, niyə məhz, yəni, judo? Demək olar ki, idman növlərinin hamısından istifadə eləyirdi. O nəyi istəyirdisə, birdən baxırdı televizora, sahaya, uşaqlar həyətdə deyirdisə, gəlirdi ki, mən də cidoya getmək istəyirəm. Biz ona heç nəyi qadağa qoymurduk. Mən idmana gedirəm, heç nəyi qadağa qoymurduk biz onu. Onun beləsinə dərslərində yaxşı oxuyurdu. Heç nəyi də valideyn olaraq biz ona qadağa qoymamışıq, heç nəyi. Amma evdə də valideyn nə deyibsə, o valideyn yerindən çıxmayıb. Suraya ana, sizə təşəkkürümüzü bildiririk və istəyirəm ki, siz öz əllərinizlə bişirdiyiniz qəbələ üç qulağı, bayaq özünüz də təqdim elədiniz, üç qulağı istəyirəm təşrif buyursun, Səmayə nənəni öz əlləri ilə bişirilib, öz əlləri ilə öz nəvələrinə, öz balalarına təqdim eləyir, bəli. Uşaqlar, buyurun. Buyur, balaca. Mən deyir, Azərbaycanda bütün şəhid balaları, bütün bu körpə balaları hamısı çox öz nəvəm kimi istəyirəm və deyirəm ki, siz hamımız mənim nəvələrimsiz. Çox sağ olun, mən balam. Hamımızı nəvəm kimi qəbul edirəm, hamımız. Mənim nəvələrim, 3 dənə nəvəm varsa, indi hesab edirəm ki, Azərbaycanda mənim nə qədər nəvələrim var. Çox, həddindən artıq nəvələrim var. Hamımız mənim nəvələrimsiz. Allah sizi xoşbəxt eləsin, ürək üzün arzuları versin. Allah, çox sağ olun, çox sağ olun. Götürün siz də yiyin. Buyur, sənin nə sözün var, balacım? Götürün, yiyin. Nənə bu? Polat Həşimov sizi sevirdi. Çox. Polat Həşimov, belə bilginə ki, 45 yaşında bir dəfə də olsa mənim dediyimlə dönməyib, həmişə də məni çox istəyib, həmişə əlin salırdı belə mənim çiğnimə, deyirdi sən mənim həm anamsan həm atam, anam atam deyirdi mənim, mənə başqa söz demirdi, anam atam. Çox sağ olun Səmayə xanım. Sizə uzun ömür arzu edirik və necə ki siz öz övladınıza bu vətənpərvərliyi aşılamısınız, yenə öz sözündəyir, biz inanırıq ki bu uşaqlar da həqiqətən də vətənpərvər övlad kimi böyüyəcəklər. Hamısını mən arzu edirəm ki, gələcəkdə hamısı Azərbaycanımızın vətənpərvər qəhrəman evladları olsunlar. Onlar hamısı mən belə fikirləşirəm ki, mənim qəhrəman nəvələrim də olur hamısı. Çox sağ olun Səmayə xanım.